Səfərdə Türkiyə Prezidentini, Xarici İşlər Naziri Mevlud Çavuşoğlu, İqtisadiyyat Naziri Nihat Zeybekçi, Enerji Naziri Bərat Albayraq, Gömrük və Ticaret Naziri Bülent Tüfekçi, Daxili İşlər Naziri Süleyman Soylu və digər rəsmilər müşahidə edib. Erdoğan İranlı həmkarı Həsən Ruhani və Əli Xamneyi ilə görüşüb. Daha sonra İran-Türkiyə Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının 4-cü iclası keçirilib və bir sıra sənədlər imzalanıb.